Buraları kirayını Tikaban kəndidir. Evimiz qəzalı vəziyyətdədir. Bura Dədəncan və Nazilə Kərim qızının evidir. Dəfələrlə Fövqəladə Hallar Nazirliyinə, Rayon İcra Başçısına, Mehriban xanıma dəfələrlə telegramalar, məktublar göndərmişik. Ancaq nəticəsi yoxdur. Bu ev belə 2-3 dəfə qəzalı vəziyyətdə zəlzələ nəticəsində gəlmişdi. Neçə dəfə daim yer qalmayıb müraciət eləmişik. Heç bir əhəmiyyət verən yoxdur. Elə Bakıdan keçən il komissiya avqustun 8-də gəldi, baxış keçirdiblər. Ancaq heç bir deyirlər plana düşüb. Ancaq bu gün sabah hala gözləyirik, heç bir məlumat yoxdur. Bu da evin vəziyyəti, hamı baxa bilər, görürsünüz bu evin vəziyyətinə baxır. Hamısı divarlar uçub, indi qabaqdan da qış gəlir. Qabaqdan qış gəlir, indi bir metrə qar buralarda yağır. Qar yağan kimi bu ev uçub gedəcək. Az yaşlı uşaqlar var burada, 6 dənə az yaşlı uşaq. 5-i də məktəblidir bunlardan, məktəblidir. Bilmirəm, bunun axırı nə olacaq? İndi hal-hazırda Nərik rayonu Tikaban kəndində yağış yağır. Yağış yağmaq nəticəsində yağış evə daxil olur.